Cəmi 15 litr benzinlə 350 kilometr yol məsafə qət elədik. Ortalama sürətimiz biraz çox idi. Yerində dayananda bu getdikcə yavaş-yavaş üz aşağı gedir. Və 0 kilovat enerji şarj eləmişik. 2000 kilometr göstərirdi. İndi 1608 kilometr göstərir. 350 kilometr yola. Yəni cəmi 42 kilometr fərq eləyir, səhv eləyir, belə deyim. Ekranımız 16 kilometrdə hələ şarjımız var. Bunu da rekuperasiya hesabına, mühərrikin hesabına yığmışıq. Belə, arada bir məndən sərfiyyatla bağlı sual verirlər. Açıq deyim, çox gözəl nəticədir. Bu səfər artıq apqatka olunub deyənə hev yürüşümüz 2000-dən yuxarıdır. 1500-dən sonra artıq rahat sürürəm. Yəni 110, təxmini ortalama 110-100, bax belə sürətlə gəlmişəm. Tras yolu, sərfiyyatımız bu cürdür. Dedim sizdən paylaşım, çünki çox vaxtı sərfiyyatla bağlı mənlə paylaşmağımı istəyirlər.